Ermənistan Silahlı Qüvvələrinin bölmələri Dövlət Sərhədinin Kəlbəcər və Laçın rayonları sahəsində ölkəmizə qarşı geniş miqyaslı təxribat törədib. Azərbaycanın iki hərbi qulluqçusu yaralanıb. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Ermənistanın hərbi birləşmələri Dövlət Sərhədinin bu istiqamətdəki yüksəklikləri ələ keçirmək və hərbi üstünlüyə nail olmaqla daha əlverişli mövqelərə yiyələnmək məqsədi ilə noyabrın 6-sı saat 11:00 radələrində qəfil hərbi əməliyyata başlayıb. Basarkeçər və Qarakilsə rayonlarında yerləşən sərhəd döyüş mövqelərinə əlavə canlı qüvvə, hərbi və xüsusi texnika cəmləşdirən Ermənistan hərbi bölmələri Azərbaycan ordusunun Kəlbəcər və Laçın rayonlarındakı döyüş postlarına hücum edib. Qarşı tərəf Azərbaycan ordusunun mövqelərini müxtəlif çaplı atıcı silahlar və qumbara atanlardan intensiv atəşə tutaraq döyüş postlarına atəşlə zərər vurub. Nəticədə ilkin məlumata görə Azərbaycan ordusunun 2 hərbi qulluqçusu yaralanıb. Yaralılara dərhal ilkin tibbi yardım göstərilib. Hazırda onların həyatları üçün təhlükə yoxdur. Ermənistan silahlı qüvvələrinin döyüş aktivliyinin qarşısını almaq məqsədi ilə Kəlbəcər və Laçın istiqamətində yerləşən birlik və qüvvələr tərəfindən dərhal təxirəsalınmaz əməliyyat həyata keçirilib. Əvvəlcə qarşı tərəfin hərəkəti məhdudlaşdırılıb. Onun qüvvə və vasitələrinə zərər vurulub. Görülmüş qəti tədbirlər nəticəsində erməni hərbçiləri tərk silah edilərək saxlanılıb. Xeyli sayda müxtəlif çaplı silah və küllü miqdarda sursat qənimət kimi ələ keçirilib. Geniş miqyaslı təxribat törətməklə qısa müddətli üstünlüyə nail olmaq istəyən Ermənistan hərbi bölmələrinin hücumu əməliyyat taktiki baxımından tam iflasa uğrayıb və növbəti dəfə rəsmi İrəvanın təxribat törətmə cəhdi uğursuzluqla nəticələnib.